Salam hörmətli izləyicilərimiz. Gəlin, yenə də keyfiyyətli evlərdən tapmışam sizin üçün. Paket kupça ilə tam keyfiyyətli tikilmiş evlərimizdir. Keçək bir dənə göstərək. Gəlmişik axşam bazarı hörmətli izləyicilərimiz. Paket kupçalı qəşəng tarla təmətlə döşənli həyət, mərkəzi kanalizasiyası, suyu, qazı, işığı, hər şeyi qaydasındadır. Tam hazır vəziyyətdədir hörmətli izləyicilərimiz evimiz. Bu gün gəldiniz, alqı-satqı elədiniz, həmin gündə açarı veririk sizə, gəlib götürürsünüz. Qiymətli qoy qeyd edəcəm. Qiymət 75 min manata. 75 min manata Saray qəsəbəsində hündür ərazidə, gözəl yerdə, marşruta yaxın, məktəbə yaxın, bağçaya yaxın. Yəni hər bir şeyi sadalayıram ki, qaranlıq qalmasın sizə. Bax burada ortada belə bir gül əkməyə yer saxlanılır. Evimizin buradan ara məsafəsi, arxadan ara məsafəsi, hər şeyi qaydasındadır hörmətli izləyicilərimiz. Tam qaydasındadır. Hündür bir ərazidə yerləşir. Yəni burada nəmişlik söhbəti yoxdur. Yetər Şadlıq evi, köhnə Əslən market, bax oralara yaxın yerdədir. 2 nömrəli məktəb. Bax buradan da ara məsafəsi evimizin dörd bir tərəfinə fırlanmaq olur. İdeal evimizdir. Qiyməti də idealdır. Razılaşma olacaq. Siz tək ki gəlin, zəng vurun, gəlin. Gözəl evimizi baxın, danışaq qiymətini hörmətli izləyicilərimiz. Gənc ailə üçün, yəni geniş üç otaq evdir. Balaca üç otaqlardan deyil, hörmətli izləyicilərimiz. Tam keyfiyyətlə də tikilib, tam keyfiyyətlə. Bax, koridora kimi radiatorun xəttlərini atıb, tavan işləmələri öz sözünü deyir. Qapılar da keyfiyyətli qapılar qoyulub. Keyfiyyətli, laminatdan kimi. Yəni burada hər bir şeyə ən önəmlisi keyfiyyətə üstünlük verilir, hörmətli izləyicilər. Keyfiyyətə üstünlük verilir, qoşa daşla tikilir. 40-ın 50-yə fundamenti, 20-nin 40-a kəməri. Yəni ev sahibi mənə verdiyi məlumatların hamısını sizinlə paylaşıram. Gəlib özünüz də görəcəksiniz. Usta da gətirə bilərsiniz, yoxlada bilərsiniz. Baxın, kondisionerin xəttinə kimi atıb, twistenti yeri burada. Bütün məlumatları verirəm hörmətli izləyicilərimiz. Paket kupçalıdır, dövlət ipotekasından yararlıdır, yenə də qeyd edirəm. Dövlət kimə bank tərəfindən pul ayrılıbsa yararlıdır. Yəni daxili kredit yoxdur bizdə. Xahiş edirəm, daxili kreditə görə zəng vurmayın. Dövlət ipotekasından tam yararlıdır. Bax, mətbəximizdir burada. Mebel arası kerama qraniti vurulub, pəncərə yerdən götürülüb, şəbəkə pəncərələri geniş götürülüb. Mətbəxə kimi twistentin yeri qoyulub. Yəni bir sözlə bu evdə yəni hər şey tam qaydasındadır. Yəni burada problem bir şey yoxdur. Sudur, daimidir, 24 saatdır, qazdır, işıqdır. Hər şey. Mərkəzi kanalizasiyasına kimi yəni, baxın, gəlin burada pəncərəni göstərək buranı. Sarayda köhnə küçələrdədir. Bax, meşə kimidir. Ətrafı tam yaşayışdır. Böyük həyətlərdir burada. Yaşayışın 100% ətrafı yaşayışdır. Yəni. Burada hər şey var, marşrut, bağça, məktəb, market. Yəni burada hər şey var. Bax burada sanitar qovşağıdır, asma tavandır, istifoldur. Hamısını bir-bir qeyd edirəm ki, qaranlıq qalan heç bir şey olmasın. Burada növbəti yataq otağı. Uşaq yataq otağı deyilir, ancaq ölçülər də kifayət qədər genişdir. 12 kvadratdan da artıqdır, yəni gəlin özünüz də görəcəksiniz. Baxın, bax burada da ətrafın tam yaşayışdır. 75 min manata paket kupçalı evimiz çıxdı satışa. Paket kupçalı dövlət ipotekasından yararlıdır. Buyurun müraciət edə bilərsiniz. Qiymətdə də endirim olunacaq. Real müştəri benlə gəlsin, danışaq.